var. Bəli. Biri hərbiçidir. Vastayını müharibə veteran işgirəcisi. Mən özüm ikinci qrup Çernobıl əliyəm. Bir oğlum var, bir gəl, iki oğlum var. Hərəsində üç uşağı var. Bu sosiala görə. Sonra işsizliyə görə. 9 ildir yazılıb ora işsizliyə. Hələ molar bir kəlməmə 10 dəfə gedirsən deyir elə ola. İş yoxdur, iş yoxdur. Təmin eləyə bilmir. Üç uşağıdır, bir arvadı, bir özü. Ayrı tərəfdən bir dənə də 600 yeri var. Allahın bir dənə ağacın bastırıb bir otaq tikə bilmir özünə. Və bu nə tərəf? Bunun axırı ki, hataq gedirsən, istədiklərinə verirlər malı, istədiyinə verirlər qoyunu, arını, nə bilim, belə-belə şeyləri. Amma bizi kimlər gedəndə deyir, yox, vaxt qutardı, yoxdur. Kasıb elə kasıb. Kasıb, elə kasıb, yəni kasıbın başından daş döyü düşməlidir axıracaq. Bu olmaz axı. Bunun qardaş, bunun axırı, bir axırı, bir sonu olmalıdır axı. 9 ildir mənim oğlum orada gedir gəlir, gedir gəlir. Mən də evladlar evdə üzü qara düşürəm, hamı işləyir. Deyir, harada işləyim? Yoxdur da iş, iş yoxdur. Bunun axırı ne de olacaq? Gedirsən ora, deyir, gəl Şamaxıya verirlər, gəl Qəbərliyə verirlər, buraya nümayəndə gedirsən. Gedirsən Şamaxıya, deyir, gedin o İsmaildəyi nümayəndə bitin. Bu olmaz qardaşlar, 9 ildir. Yəni hamıya mal da verirlər, qoyun da verirlər, nə bu işsizliyə, axırı başını qarışdırma. Amma mənim oğlum 9 ildir gedir, gəlir ora, hələ onu çağırıb bilər. Mən neçə dəvələrlə gedib qarışmışam da orada. Mən əsəb xəstəsiyəm. Mən kimi görsəyəm, mən şualanmayan Çernobıl əliyəm mən. Olmaz bu qədər haqsızlıq olmaz axı. İstədiklərinə verirlər. İstədiklərinə verirlər, amma elə belə mən kimlər gedəndə deyir, yox, hələ gəlmir beləsi. Olmaz axı. Təşəkkür edirik. Sağ olun.